Rusya Müdafiə Nazirliyinin beynəlxalq ərazilərinin minalardan təmizlənməsi mərkəzinin hərbi qulluqçuları Xankəndi şəhərində 15 mindən çox mərmi aşkarlayıb. Publikas xəbər verir ki, mühəndis kəşfiyyat və mina təmizlənməsi əməliyyatları şəhər ərazisi və ətrafda həyata keçirilib. İstehkamçılar Xankəndindəki işlərini ilin sonuna dək başa vuracaqlarını ehtimal edir. Təmizləmə əməliyyatları daha sonra Xocavənd və Ağdərə bölgəsində başlayacaq.